Minlərlə insan günlərdir Paris küçələrinə axışaraq ifrat saxçıların yüksəlişinə qarşı etiraz edir. Nümayişçilər siyasi faşizmi rədd etdiklərini ifadə edən şüarlar səsləndirirlər. Etirazçılar həmçinin iyunun 30-da Fransada keçiriləcək yerli seçkilərdə ifrat saxçıların qələbəsinin qarşısını almağa çağırıblar. Polislə qarşı-qarşıya gələn insanlar əllərində xeyir yazılan plakatlar tutaraq Fransa xalqının oyanmasına çağırış ediblər. Daha sonra polislə etirazçılar arasında qarşı durma yaşanıb. Aksiya iştirakçıları növbəti polis zorakılığının qurbanı olublar. Jandarmlar nümayişi yatırmaq məqsədi ilə insanlara güc tətbiq edib, göz yaşardıcı qazdan istifadə edib. Dilnavaz Məmmədova, Fərda Abbasova, ATV Xəbər.